Hayırlısınız xeyli, əziz dostlar, xanımlar, cənablar. Ölkənin ən rahat ailə sağlamlığı proqramına xoş gəldiniz. Canlı yayımıza başlayırıq. Bu gündə saat 4-ün yarısına qədər bəlkə də son bir 10 ildə ən çox adı çəkilən tibbi problemlərdən biri müzakirə eləyəcəyik. Bəlkə də, çünki kimdən soruşsan bu problemlər barəsində danışır, ya qohumunda, ailədə, özündə kimdəsə bu problem var, bu ilə bağlı əməliyyat adı gedib artıq. Tamaşaçılarımızı salamlayırıq, uğurlu gün arzu eləyirik və söz verdiyimiz kimi öz məkanımızdayıq. Yenə də tibbi mövzular müzakirə eləyəcəyik. Muradın sözünə qüvvət, xüsusən də xanımlar bu problemdən daha çox əziyyət çəkirlər. Niyəsə xanımlarda daha çox görünür. Xüsusən də müəyyən bir yaş qrupundan sonra daha çox şikayətlənməyə başlayırlar. Ya onun, belə deyək, divarının qalınlaşması, iltihablanması, tərkibində daş yaranması, ay qum var, bir çox problemlərini sadalayırlar. Təkcə bu deyil, hətta anomaliyaları da var həmin orqanın. Yəni, problemi az deyil. Qonağımızı dəvət eləyəcəyik studiyaya. Günün mövzusu öddü və öd daşı problemlərdir. Buyursun, həkimimiz. Alqışlayaq. Ümumi cərrahiyyə mütəxəssisi İlkin Həşimov. Azərbaycan Tibb Universitetini bitirib. Abşeron Mərkəzi Rayon Xəstəxanasında internatura keçib. Türkiyənin nüfuzlu Ankara Universitetində ümumi cərrahiyyə üzrə ixtisaslaşma təhsili alıb. 7000-dən çox əməliyyat icra edib. 40-dan çox qaraciyər və 50-dən artıq böyrək transplantasiyası əməliyyatlarında iştirak edib. Mədə kiçiltmə, refluks, dalaq, böyrək üstü, süd, qalxana bənzər vəzi, mədə, yoğun və nazik bağırsaq rezeksiyaları, bütün növ yırtıq, mədaltı vəzi, appendisit əməliyyatları əsas fəaliyyət sahəsidir. Türk Cərrahiyyə Dərnəyinin üzvüdür. Doktor, xoş gəldiniz. Xoş gördük. Və mənim soyadaşımdır. Hə. Xoş gəldiniz. Hər vaxtınız xeyir. İlkin Həşimov. Xoş qardaş deyirik, amma çox əziz bir insan, çox peşəkar bir insan və onu studiyada görməkdən çox şadıq. Xoş gəldiniz. Doktor, belə bir fikir var ki, deyirlər, öd daşının yaranması böyük bir faizlə yağlara, hətta 20% stresə bağlıdır, deyirlər. Nə əlaqəsi var? Yiyilən yağ və stres. Ya, çox doğru vurğuladınız. İstəyirsə, bir giriş olaraq başlayayım. Deməli, öd daşı müasirdə çox geniş yayılıb. Yəni, bizim gördüyümüz hazırda millimetrik, yəni çox kiçik daşlardan tutmuş, ta 6-7 santimlərə qədər uzanan, yəni böyüyən daşlar vardır. Yəni, öd daşlarının, bəli, 6-7 santimli daşlar praktikamızda olub. Öd özü, yəni normal öd, normal öd kisəsi 10 santim, yəni bəzən indi xəstəyə görə dəyişir, 12-15 santim uzunluğundan öd kisələri olur. Ona görə dəyişir. Bu bizim standart daşlarımızdan biridir demək ola bilər. Orta ölçüdə bəli. 6-7 santim olan əməlli başlı öd kisəsini tam tuturdu, eləmi? Bəli, elə bir daşlar olur. Yəni, bu əsasən öd kisəsində olan durğunluğa bağlıdır. İlərdə dəqiqələrə bunun haqqında məlumat verəcəyik. Mən sizə bir şey öyrənmək istəyirəm. Baxın, məsələn, Azərbaycan mətbəxində qidalar yağlıdır deyirlər. Doğrudur, kulinarlarımız, məsələn, Tahir Əmraslanov deyir ki, ə qardaş, yağlı zat da öyrək, onu doğru yemirik. Bəli. Yağlan yağına turşu da olur, nə də olur, hamısı biri də yəndi, bir-birini neytrallaşdırır, yağlıq qalmır. Bu öz yerində. Amma reallıq budur ki, biz onları ya doğru yemirik, ya yağlı çoxdur, nədirsə, biz deyirsiniz ki, həm yağlılar, həm stres bu problemi yaradır. Demək, öd kisəsinin daşları bir neçə qrup, 3 qrupa bölünür daha doğrusu desək. Bunlardan ən çox gördüyümüz xolesterin tərkli daşlardır. Ondan sonra pigment daşları, bir də kalsium oksalat duzları tərkli daşlar vardır. Yəni, dediyim kimi, daşların hər dəsə 80-85% xolesterin tərkli daşlardır, xolesterinlə bağlı. Bildiyimiz kimi, yağların da tərkib hissəsi əsas xolesterindir. De ki, bunların toplanması nəticəsində yığılan çöküntü. Ödün özünün, öd pigmi, ödün, yəni bildiyimiz öd mayesinin içində də əsasən xolesterin təşkil edir. İnsan yağlı şeylər yedikcə, daha çox yedikcə bu xolesterin toplanır orada, qatılaşır və bununla yağ əmələ, daş əmələ gəlir. Dedim ki, bunun əsas nəticəsi buna görədir. Ümumiyyətlə, götürdüyümüz zaman isə bir sıra risk faktorları vardır. Əsas bu qidalanma ilə yanaşıq başqa risk faktorları vardır. Deməli, ən birinci başda gələn zətən bu piylənmədir. Piylənmə bu xolesterin pozuluğuna görə. İkinci ən böyük, ən çox rast gəlmiş, sizin də vurğuladığınız kimi qadınlarda olur. Ümumiyyətlə götürsək, məsələn, 5 qadından birində daş rastlanır, amma kişilərdə bu 12-dən birində olur, yəni 20%-dən daha çox. Bu da nə ilə əlaqədardır? Çünki qadınlar cinsi yetişkənlik dövründən ta 60 yaşına, 55 yaşına qədər qadın hormonlarına məruz qalırlar, progesteron, estrogen dediyimiz. Bəli, hormonal proseslərə məruz qalırlar. Bu hormonal, bu progesteron, estrogen dediyimiz hormonların da əsas hissəsini, mübadiləsinin əsasında xolesterin təşkil edir. Yəni, işin kökündə yağ deyənir, hər şeyin kökündə xolesterin deyənir, bəli.
Bu prosesə bağlı uzun müddət illərlə məruz qaldığı üçün qadınlarda yağlanma da daş daha çox əmələ gəlir. İkinci burada əsas məsələ hamiləlikdir. Bəli. Qadınlar hamiləlik zamanı, yəni öt kisəsində daşın əmələ gəlməsində ən önəmli səbəb durğunluq nəzərdə tutulur. Deyəm, buna diskineziya deyir, yəni öt kisəsindəki hərəkətin pozulması, durğunluq. Hamiləlik zamanı nə olur? Yəni döl zamanla böyüdükcə artıq qarın böyüyür, artıq qarın içi təzyiq artır. Təzyiq artdığı zaman öt kisəsi çalışa bilmir artıq. Əvvəl kimi yığıla bilmir, burada durğunluq olur və bunun nəticəsində qadınlarda ikinci səbəb. Üçüncü səbəb də bir də qadınlarda yəni bəzi səbəblərə görə, məsələn, hamiləlikdən qorunma həbləri falan belə şeylər var. Sonra bəzi vasitələr istifadə edənlər. Bunların da, bu dərmanların da, bu vasitələrin tərkibində əsas hissəsini estrogen, progesteron hormonları durur. İndi ortada bir hormonal dəyişiklik. Üzr istəyirəm, yaxşı. Əgər öddə, öd kisəsində öd daşı yaranırsa, məsələn, baxın, mən bu problemi yaşamamışam, bilmirəm. Sonra bu problemi yaşamayıb bilməyib. Yəni bunu bilə bilməyib. Bəlkə bizim Teymurda o problem yoxdur. Necə bildirirəm? Sözündə qüvvət olaraq, yəni burada kiminsə öt kisəsində daş olduğunu bilə bilməlidir. Çünki öt kisəsinin daşları çox vaxt bu müayinələrin zamanı məlum olur. Məsələn, hər hansı bir başqa bir şey. Yoxdur, doktor, şükür. O çox gözəl. Təbirlər yoxlanmış. Yeni bir müayinə keçmisinizsə daha gözəl. Sonra son 3 ildə inandırım sizi, bütün nə qədər elmi texniki nailiyyətlər var, hamısını müayinə olunur. Çox gözəl, zədən bəlli olur. Bütün yer üzündə olan elmi texniki nailiyyətlər test ediblər, sonra üzərində. Yəni, bunlar çox vaxt, yəni insidental dediyimiz, yəni hər hansı bir başqa bir şikayətlə gedirsən müayinə olmağa. Bir də başqa bir şey deyim, məsələn, öt kisəsinin ağrıları çox vaxt mədə ağrıları ilə qarışır. Məsələn, insan gəlir ki, mədəndə ağrır, sancı var, belə acılama var, ağzında acılıq var falan var. Mədə deyil, eləmi? Bir endoskopi etsən, tərtəmizdir. Artıq başqa bir şey deyirsən, bir uzər etdir, baxırsan, öt kisəsinin daşıdır. Bir az sonra mən sizə bu şikayətlərlə danışarkən, şəkildən də bunun necə olduğunu sizə baş salacam. Sizə dərkən, yəni, izlədiyimizə baş salacam, necə olduğunu bunun. Sonra risk faktorlarında deyirdik. Bir də bu dəqiqə ən çox yaymış piylənməyə görə. Yəni, insanlar artıq bəzi texnikalardan istifadə edib sürətli çəki verirlər. Bir dietalardan, sonra bəzən də bizim də burada mədə kitləmə əməliyyatları olur. Məsələn, 6 ay içində insan öz çəkisinin haradasa bir 30-40%-ni verir, yəni 50 kilo, 40 kilo arıqlayır. Bu qısa müddətdə sürətli arıqlama da öt kisəsində yenə də bu xolesterol mübadiləsinin pozulduğuna görə. Çünki yenə yağ, hamısında yağ əriyir, buna bağlı daşlar əmələ gələ bilir. Bəli. Arıqlayırsan bir dərddir, kökəlirsən bir dərd. Yəni, bu belədir. Məsələn, biz ümumiyyətlə bu əməliyyatlar zamanı, normal əməliyyatlar edin zaman laparoskopik, yəni ümumiyyətlə bilirsiniz, əvvəl görmürlər demişdik, lazerlə edirik. Ona görə də məsələn, biz insanda öt kisəsi daşı varsa, məsələn, heç bir şikayəti olmasa belə, bu əməliyyatlara getdiyimiz zaman, ya olsun reflü nəticəsində, reflü kisənin verişimizə danışdığımız bu mədə yırtığı ilə bağlı, ya mədə kisətmə ilə, hər hansı bir etdiyimiz zaman öt kisəsində daş varsa, hətta şikayəti olmasa belə onu çıxartmağa məsləhət görür. Çünki ilərdə bu artıq problem yarada biləcək bir. Mən sizə bir şey soruşum. Baxın, çox insanı maraqlandıran məsələ budur. Bir öt kisəsi təsəvvür eləyək, bunun nə bilim, belə deyək də, deyək ki, bu girişi, bu da çıxışı, nəsə bir evizə bir format çəkdim. Bu da onun içərisində sizin dediyiniz 6 sm-li hətta bir daş. Eləmi? Bugün bu problemi yaşayan, lap 6 sm olmasın, bunu xırda-xırda formalarda kimsə görürsə. Baxın, burada monitorda var. Bax, bu real. Real olaraq bir ödün içərisində daş. Bəli, bu real bir görüntüdür, bəli. Real olaraq öd kisəsi və içərisində daşdır. Çox insanı maraqlandırır ki, ay doktor, əgər böyrəyin içərisində daş varsa, böyrəyə kəsib atmırlar. Sonra soruşurlar və deyirlər ki, məsələn, hansı orqanda CD kisəsində daş yığılırsa, çöküntü varsa CD kisəsinin kəsib atmırlar. Yaxşı, niyə öd kisəsi kəsilir, atılır? Bunun cavabını mən sizdən istəyirəm ki, buradan səslənəsiniz. Çünki çox insan bu ilə bağlı nəsə eşidəndə, sizdən ya da başqa bir həkimdən, bir anlıq belə düşünür ki, əgər o bizim orqanizmimizə lazım olmasaydı, olmazdı. Yaxşı, niyə kəsilir? Demək, mən sizə tam arxadan, yəni sualın sonundan başına doğru getmək istəyirəm. Öd kisəsinin funksiyasının danışmaq istəyirəm. Yəni, orqanizmdə bir orqan varsa, yəni yaradan bunu bir lazımlı, yəni vacib girib yaradıb, düzdür. Bu, amma orqanizm öz funksiyasını gördüyü zaman lazımdır. Yəni, xəstə olmayan orqanda lazımdır. Öd kisəsinin rolu nədən ibarətdir? Öd kisəsi bir depodur, sadəcə bir depodur. Yığılır, öd ora yığılır. Normalda istəyirsiniz, mən də bir görüntüsə göstərəm, daha aydın olar. Biraz bu tərəf məsələyəm. Bax, indi sizə başlasın. Tam silinmədi, nəyəsə. Belə bir şey göstərim sizə, məsələn, bu bizim
bir qaraciyərimiz olsun. Bu qaraciyər, bunun sağ payı. Bu da bunun sol payı qaraciyər. Demək, buradan bir öd axar gəlir. Buradan bir soldan, bir də sağdan. Ana öd axarlar deyirik biz bunlara. Bunlar gəlirlər, ikisi bir yerdə birləşib. Xoledox dediyimiz öd axara. Burada görünürmü doktor? Burada tam görünmür. Bu öd kisəsi, bax bu hissədir, biraz çox kiçik olmayacaq. Biraz dar görünür burada, daha ince. Əsas məsələ bizim öd kisəsi dediyimiz kimi. Öd kisəsi də burada yerləşir. Qaraciyər yapışmış bir vəziyyətə yerləşir. Bu öd axarı ilə gəlib bura şey olur, birləşir. Bu da öd kisəsi. Yəni, normalda insana tələbatı olan, günlük bizim həzmimizə lazım olan öd, yəni öd bilirsiniz, bayaqdan deyirik, həzmə xidmət edən bir mayədir. Yağların əridilmə, yağların həzm olunmasına, lipidlərin, yağların həzm olunmasında vasitəsi önəmli olan bir vasitədir. Doktor, gəlin belə eləyək, zəhmət olmasa, xahiş edirəm. Birazdan reklam fasiləmiz olacaq, ona görə sözümüz yarımçıq qalacaq. Qaldığımız yerdə dayanırıq. Bəli, ən bundan sonrasını reklamdan sonra deyək, olarmı? Mümkündür mü? Bugün bizim qonağımız İlkin Həşimov, dəyərli mütəxəssis, əziz dostumuz Milano Hospitaldan studiyamıza təşrif buyurub və efirdə biz istənilən, bax, ödünə bağlı məsələdən danışdığımız zaman bizə zənglər gəlir, soruşurlar. Biz imkan daxilində, vaxtımız imkan verərsə, əl verərsə biz onları işləyəcəyik. Amma əlavə olaraq müraciət eləmək istəsəz, ekranda Milano Hospitalın telefonları var, İlkin həkimdən birbaşa əlaqə saxlamaq üçündür. Qısa bir reklam fasiləsinə ayrılırıq, ondan sonra aydınlıq gətirəcək ki, öd kisəsi əgər içində daş olarsa, niyə kəsilib atılmalıdır? Əlimdə qara ciyəri görürsünüz, biz bayaq, baxın, yaxından göstərsələr əgər, baxın, bura. Görə bilərik istəyiciz. Bax, bu hissəni. Doktorumuz lövhədə çəkib və onu izah eləyir və onun funksiyasını izah eləyir. Çəkməyə çalışdım. Bəli, doktor böyük formada istədi çəksin ki, tamaşaçımız aydın olsun. Məncə istəyirəm, məğzin deyək də söhbəti məğzin, yeni qoşulan insan üçün niyə çəkdi onu? Kəfimizdən çəkmədi qara ciyəri çəkdi. Əgər ödün ödü olan daşdan danışırıqsa, öd kisəsində olan daşdan danışırıqsa və əgər həkimlər bunun çarəsinin əgər daş varsa, o öd kisəsi kəsilməlidir deyirlərsə, niyə kəsilməlidir, bunun başqa cür yolu yoxdur mu? İndi onu bizə İlkin Həşimov açıqlayır. Milano Hospitaldan çox dəyərli mütəxəssis, buyurun. Dediyimiz kimi, öd bizim normal halda bizə lazım olan öd, qaraciyərin sol payından və sağ payından gələn öd kanallarından bizi tamamilə təmin edə bilir. Burada olan öd isə, bəzən məsələn oturduq məsələn bir toyda, axşam yeməyində biraz bir boş qab aş yedin, doymursan. İkincini, üçüncünü yeməyə istəyirsən. O zaman bunlar yetişmirlər, artıq çatdıra bilmirlər. Depodan gələn öd kisəsi, öddən gələn, depodan öd kisəsindən gələn öd bizim lazım olur. Elə istifadə olunur. Yəni normal şərtdə, normal qidalandığın zaman bu qaraciyərin özündən sintez olunan öd bizə tamamilə kifayət eləyir. Bu ehtiyatdır. Bu ehtiyatdır. O yüzden de deyirik məsələn biz əməliyyatdan sonra xəstələrə deyirik ki, yəni, bu əvvəllər, məsələn, 6 ay, 1 il diyet olurdu, yağlı, bir şeylərdən qurmaq dedi. Bu dəqiqə elə deyil, yəni, xəstəyə əməliyyat olur, axşamı xəstəyə, əməliyyat olun, axşamı xəstəyə yemək verə bilirik. Amma xəstəyə deyirik ki, heç bir diyetin yoxdur, əməliyyatdan sonra heç bir diyet yoxdur. Sadəcə bir müddət yağlı, qızarlı şeylərdən uzaq durursan, ondan sonra da hər şey yiyirsən, amma normasında. Yəni, normadan çox yesən, onsuz da problem olur. Normadan yediyin zaman heç bir problem olmur, yəni, əməliyyatdan sonra da heç bir problem olmur. Mən sizə bir tələbə təsəvvüründə bir məsələ deyə bilərəmmi? Adətən universitetdə tələbələr, yəni hər şeyinə bağlı belə suallar və belə yanaşmalar qoyurlar. Siz deyirsiniz ki, məsələn, öd kisəsi biz çox yiyəndə, artıq bunları çatdırmayanda ondakı dövrəyə girir. Yaxşı, onda biz deməli həyatımız boyu çoxlu yesək, ki, onun içində qalmasın, durğunluq olmasın, daş olmaz mı heç vaxt? Yox, o da düzgün bir şey deyil. O zaman artıq belə bir şey yoxdur. Elə bir şey yoxdur. Bəlkə azı yeyirik, bəlkə nərmin azı olmuşur deyə o içində daş yaranır. Bu, yəni çox yediyin zaman artıq piylənmə olur. Piylənmə də artıq burada ikinci problem yaradacaq. Yəni, ödümüz qalsın deyə, ödün həmsin normal da yemək lazımdır, bəli. Bu, belə bir şey yoxdur. Sən özünü sərf eləyəni götürmə. Yox, mən xahiş edirəm. Günün günorta vaxtı deyəm. Nə deyim, nə daha? Yəni, bu dəqiqə fikir yeməkdədir, bəli olmaq. Yəni, buradan gələn əsas öd kanalı normalda, məsələn, bu bir kompleks. Burası mədədir. 12 mədədən gəlib 12 mədə varsa, bu da mədəaltı vəzini çəkməyə çalışdıq burada. Mədəaltı vəzinin bu axarıdır. Yəni, sonunda öd axarı ilə mədəaltı vəzinin axarı birləşib, 12 mədə bağırsaq burada açılır. Yəni, bizim burada daş olduğumuz zaman bizim qorxduğumuz şikayətdə nədən baş verir, ona deməyə çalışacaq. Yəni, burada bir daş var. Daş gəlib, ön qorxduğumuz öd kisəsində daş gəlib buranı bağlayır. Ən böyük problemdir. Ən böyük qorxduğumuz problemlərin biri budur. Ən böyük budur. Olanda nə olur? O zaman bu öd normal kanalına axa bilmir.
artıq bu zaman insanlarda sarlıq dediyimiz var. Sarlıq olur. Yəni bu qana keçə bilmədi, bilirubin artır, sarlıq olur. Gördüyün kimi bilgilidir. Yəni sizin kimi yemək fikirləşmirdim. Siz mənim qonumsuz yoxsa? İzləyicimiz. Çox sağ ol Murad. İzləyicimiz telefon Alo. Bəli. Salam, hər vaxtınız xeyir olsun. Salam əleyküm, hamınızı salamlayıram və salamdan sağlar verirəm. Çox sağ olun, sizinlə bağlı. Belədir ki, mən neçə dəfə getmişəm maniyə, üzrədən keçmişəm. Həmişə mənə dedilər ki, məndə xırda daşlar var öz kisəmdə. Ancaq bu öz kisəmdə daşlar olduğu üçün mənə ancaq bir düzdür, dərmanın adını çəkməlidirəm. Biraz dərman verilə, biraz keçib gedir. İndi 20 gündür mənim ağzım yenə acılıqdır. Deyirlər, yağlı yemək ilə ye, yağlı yemək. Hal-hazırda diyeti saxlayıram, yağlı yemirəm. Ancaq ağzımdakı bu acılıq gedmir və indi mən indi bu xırda daşlardan sonra əvvəlsən getməliyim mi? Yoxsa bu keçib gedən bir şeydir mi? Onu xarş edəlim, həkim mənə izahat eləsin mümkünsə. Vaqif müəllim, bir balaca səbr eləyin. Dəstək Yasmin, ola bilsin həkim sizdən nəsə soruşsun. Çox sağ olun, sualınız tam yerinə düşdü. İndi bu dəqiqə... Bu dəqiqə yoxdur. Mən anladım müəllimin şikayətini, anladım. Onun başlama çağıracağam. Yəni müəllimin sualı tam olaraq yerinə düşdü. Yəni öt kisəsinin bayaq dediyimiz kimi daşlar millimetrik daşlardan tutmuş ta böyük ölçülərə qədər ola bilir. Yəni bu daş bura düşən daş, buranın bu kanal burada böyük görsənir yəni kanal onsuz da 1-2 mm, yəni normalda 3 mm-lik kanaldır. Yəni bu böyük daşın bura düşməsi çox zor bir şeydir. 3 mm. Evet, bu kanalın normalda ölçüsü 3-4 mm. Yəni artıq 4 mm olanda kanalın genişləndiyindir. Kanalın mən diametrini deyirəm, yəni ölçüsü çöl deyil, iç diametrini deyirəm, yəni kalibrasiya. 3 mm. Bəli. Çox əslində nazikdir, çox. Bəli. Yəni bu daş buradan keçməli. Amma müəllim dedi məndə millimetrik daşlar var. Ən çox qorxduğumuz, əslində ən çox qorxduğumuz da bu daşlardır. Yəni bu daşlar varsa əməliyyatın ən əsas göstərişi bunlardır. Yəni çox hətta bu oydadırsa belə. Bəli, millimetrik daşlar varsa. Çünki kanala düşmək daha çoxdur. Kanala düşürlər, bir dənə daşdır. Burada milyonlarla daşdan söhbət gedir. Millimetrik daş dediyimiz xolesterin parçacıqları, istədik palçıq, daş, qum belə deyə bilərik. Ya bunlar buranın tıxama ehtimalı daha çoxdur. Bundan başqa bu müəllimdə də böyük ehtimalla bu şikayət var. Dediyim ki, bunlar gəlirlər buraya. Artıq burada mədəaltı vəzin kanalına birlikdə gedilər. Artıq burada ikinci problem, ən çox olan problemlərdən biri də mədəaltı vəzin xorik iltihabı, pankreatit. Bu prosesə pankreatit qoşulur. Yəni artıq burada bu xəstələrdə dediyim kimi pankreatit, bu beldə ağrılar, ondan sonra daimi bu kəmərləyici ağrılar, sağ qabırğa altında, mədədə olan ağrılar başlayır. Bir neçə millimetrlik daş bunu edir. Bu 1 millimetr daş dediyiniz, yəni 1 millimetr daş tək düşmür axı ora. Ora toplanıb, zamanla orada birikirlər artıq, bir toplantı, bir yumaq əmələ gətirirlər bu daşlar. Yəni bu daş düşdü, olmur, millimetrik daş düşüb gedir. Amma bu durğunluqdan, bəzi bu öt kisəsinin bu xəstəliklərinə diskineziya dediyimiz öt kisəsinin hərəkətləri pozulur. Yəni bu kanalın öt kisəsinin və öd yollarının hərəkəti var. Yəni bunların buradan getməsi üçün, ödün axması üçün bunlar daimi olaraq bağırsaqlar kimi peristaltik dediyimiz hərəkət edirlər. Bu pozulur. Bunlar da burada bir durğunluqdan bir yumaq əmələ gətirirlər, bu toplantı əmələ gətirirlər. İkinci burada səbəb nədir? Biz daha öncəki verilişimizdə buradakı qapaqdan bəhs etmişdik. Eyni bu qapağın bir rəsində burada mədə ilə 12-10 bağırsağın arasında da bir qapaq var ki, bu sfinkter, pilor dediyimiz pilorik sfinkter dedik. Buradakı sfinkter də bir problemdir, bu da bir problemdir. Yəni artıq zamanla belə olduğu zaman, burada durğunluq olduğu üçün artıq buradan gələn öd geri axma, mədəyə axmağa başlayır. Mədə bu pilorun pozulması. Buna reflü gastrit deyirik. Yəni refluks, az öncə, daha öncə xəstəmi vardı, lev refluks. Mədə yırtığı var, bir də refluks qası, yəni öd refluksu baş verir artıq. Yəni, buradakı qapağın funksiyası pozulur. Bundan sonra mədədə bu müəllim deyir, ağzıma acılıq gəlir, yəni bu proseslər deyir, bu ödə bağlı, ödün acılığı artıq yavaş-yavaş yuxarı doğru getməyə başlayır. Buradan yuxarı, buradan da yavaş-yavaş bu... Hətta bu qədər qalxa bilir. Bəli, bu dediyimiz şeylər siz təəccüb edir, bu illərin şeyidir. Müəllim indi neçə yaşındadır, yəni ən azından 50 yaşında səsinə görə 45-50 yaşında bir şəxsdir. Yəni bu bir günün, beş günün, bir ayın, altı ayın işi deyil, bu illərin işidir yəni. Doktor, belə deyək, profilaktik olaraq yoxlanan insanlarda həmin problemini aşkarlamaq mümkündürmü? Yoxsa o yalnız orada bir vəziyyət yaradacaq sonra? Demək, bu şikayətlər, yəni öt kisəsinin şikayətlərini dedik. Burada sözünüzə sizə bir sonra qayıdacam. Buradan sonra artıq bu pozulur. Yəni bu yağların, bura öt tıxandı, gəlmir, yəni bura problem oldu. Yağların həzmi pozulur, artıq insanlar köp olur. Yəni bu öt kisəsinin tək bir balaca bir orqan, yəni bir sürü problemə elədir. Artıq köp olur, insanlar həzimsizlik, yəni adı bir az yeməkdən sonra köp hissi baş verir. Bu da bir şikayətdir. Bir də bu öt kisəsi xəstəyinə bağlı şikayətlər, dediyimiz şikayətləri var. Bir də bəzi xəstələr var ki, bir qrup xəstələr var daha çox. Yəni
insan zaten öd küsəsində daş olan xəstələrin hardasa 20-25%-ində şikayət olur. Yerdə qalan xəstələrdə bəli. Ona görə biz bilmirik. Deyirəm mən bu hər hansı bir başqa səbəblər müayinələr nəticəsində bunu görürük biz. Çünki şikayəti yoxdur. Bunu üzü göstərir amma rahat. Üzü rahat göstərir. Bu dəqiqə yəni 100% deyə bilərik ki, öd küsəsindəki daşı üzü göstərir. Amma bəzən olur ki, biz xəstənin diaqnozunda baxırıq ki, bu xəstə gəldiyimə tək üzü, yəni birinci söhbət, müayinə, yəni ətraflı dinləmək, müayinə, ondan sonra xəstənin qanlarına baxırıq, qaraciyər dəyərlərinə baxırıq. Az öncə xanım qeyd etdi, bilirubin, bax, məsələn, bunlardan biridir. Bilirubin yüksəlir, görürük, bir də öd küsəsində daş var. Amma normalda öd küsəsində daş olur, bilirubin yüksəlməz. Demək ki, burada bir problem var. Bunu üzü bəzən tam göstərə bilmir, o zaman MRT dediyimiz maqnet rezonans tomografiya ilə əlavə yöntəm. Amma normal standart olaraq, bəlkə də 85-90% halda üzü bizə 100% nəticə verir. İndi üzr istəyirəm, məsələn, illər əvvəl, ola bilsin 20-30 il əvvəl bu problemi yaşayan insan o vaxt eşidə bilərdik ki, belə bir üsul da istifadə olunur. Öd küsəsini yarırlar, içərisindən olan şeyi təmizləyirlər, ağzını bağlayırlar, getdin. Bu dəqiqə heç bax, elə bir bu şey... Bu da niyə olunmur, bunu da xahiş edirəm. Bəli, bu olunmur. Çünki bu orqan artıq xəstədir. Yəni, biz bunu yardıq, içindəki daşı təmizlədik, məsəl üçün deyəm. Elə bir şey, məsələn, mən bir... Artıq son, ardası 10 ilə yaxındır bu işlərlərini, bu cərrah işlərlərini məşğul, belə bir şey görməmişəm. Eşitmişəm, lavaj, hətta öz kəsini yurdular belə. Bəli. Lavaj deyirdilər, o diodənə lavaj, bu çox ağırlı, problemli prosesi hər kəs qaldıran burada. Çünki indi niyə bu ehtiyac yoxdur, deyəcəm sizə. Çünki bu orqan xəstədir artıq. Bunu biz təmizlədik, yığdıq, tikdik. Dikdə tutacaq, tutmayacaq, o bir riskdir. İkincisi də, məsələn, bu artıq xəstədir. Bu risk faktorları var bu xəstədə. Bir il sonra, 6 ay sonra yenidən daş əmələ gəldi. O zaman bir də mi açıb, yenidən mi tikəcək? Elə bir şey, yəni... Niyə, daima bu prosedur keçməli olacaq. Mən onu, baxın, sizin dilinizdən ona işmək istəyirəm ki, əgər öd kisəsini siz oradan götürsəniz, bəli. Həmin insan gələcəkdə lazım olmayan risklərlə qarşılaşa bilər. Bəli. Biz öd kisəsini götürdüyümüz zaman, dediyim ki, burada bunun kanalını göstərdik. Buradan bunu kəsirik. Bir də burada arteriya var, arteriya burada. Onun ikisini kəsib, təbii. Rahatlıqla götürürük. Yəni, bu əməliyyat, məsələn, bəzən indi bir də, bu, biraz uzaqlaşım, indi deyirlər, nə bilim, bitkilərlə müalicə var, sonra bəzi dərmanlarla müalicə var. Birincisi, bu müalicələr bəzən 6 ay, 1 il dieta saxlayırsan, durmadan dərman içirsən, ot dəmləyirsən, içirsən. Yəni, insanlar bezirlər sözün düzü bundan, yəni. Belə yəni ki, öd küsəsində daşların təmizlənməsi deyə bir yöntəm. Hər gün dərman, hər gün şey deyil bu. Bu 6 aylarla, 1 illərlə gedən sürən uzun bir prosesdir. Ondan sonra biz nə edirik məsələn, indi müasir dövrdə öd küsəsi xəstə əməliyyatı bir gündə, yəni bir gün içində xəstə əməliyyat olur. 4 dənə, bəzən hətta 3 dənə deşikdən, kiçik deşikdən əməliyyatımız daha öncədən göstərmişdim. Bu deşiklərin toplamı heç 2 sm-dən daha 2 sm qədər bir böyük olur. Yəni, xəstə əməliyyatdan sonra heç bir problem olmur. 6-7 saat sonra ayağa qaldırıb gəzdiririk, ondan sonra axşam yeməyini yeyir, yəni sulu bir, öncə bir baxırıq, sulu bir yeməklə başlayırıq, səhərsə evinə gedir. Yəni, bir günün itirir, amma normal, məsələn, hətta 3 gündən sonra xəstə normal işinə belə gedə bilər. Yəni, bir gün evdə də istirahat deyirik, yəni 3-cü gün artıq xəstə normal işinə gedə bilər. Orada yara izi qolmur, heç bir iz olmur. Yəni, bu belə bir şansı varsa, belə bir əlimizdə bir fürsət varsa, uzun-uzada belə şey eləməyə ehtiyac yoxdur. Ona görə də bu dəqiqə öd küsəsi üçün, altın üçün, yəni bu qayda olaraq laparoskopik xəstə əməliyyatı biz xəstələrimizə uyğun yəni, önəririk. Bir də siz bayaq bir şey vurğulamışdınız, onu demək istəyirdim. Məsələn, xəstələrdə öd küsəsində daş var, amma xəbəri yoxdur, şikayəti yoxdur. Bu, ən çox gəldiyimiz rastdan budur. Yəni, 75% hallarda öd küsəsində daşın insanların şikayəti olmur. Burada da bəzi məqamlar var ki, nəyə görə əməliyyat olmaq lazım, nəyə görə əməliyyat olmaq lazım deyil. Burada əsas məsələ dediyim kimi, məsələn, rast bir müayinə nəticəsində gördük, məsələn, çox kiçik daşları var. Bu əməliyyat göstərir, multiple, yəni çox sayda kiçik daş, bu əməliyyat göstərişidir. Deyirik ki, məsələn, sən qabaqda bu işlə rastlaşa bilərsən. İkincisi, xəstənin yaşıdır. Məsələn, siz məsələn, 30 yaşında bir adamdır, bir də 70 yaşında bir adam. İkisini də eyni vaxtda görmüşsünüz. 70 yaşında adama, məsələn, eyni daşa gözləyə bilərik. Çünki bu, yəni, artıq ehtiyac yoxdur. Amma 30 yaşında adamın ömrü çox gözləntisi çoxdur. Mütləq ilərdə bu öd küsəsinin problemi rastlaşma ehtimalı var. Çox böyük ehtimalla rastlaşacaq. Ona görə vaxtında, yəni qədər ki, canı sağlamdır, gəncdir, o əməliyyatı eləyirik ona. Dur, reklama çıxmazdan əvvəl bir zəngimiz olmalıdır. 3 dəqiqə ərzində biz həm onu eşitməliyik və cavablandırmalıyıq. Eşidək, alo. Alo, salam. Salam, xanımlar, vaxtınız xeyir. Mənim həkimə sualım var. Buyurun. 50 yaşım var, şəkər xəstəsiyəm. Allah ömür versin, buyurun. Demək, uzun vaxtı mən aşkarlandı ki, mənim öd daşımda, öd küsəmdə daş var.
20 mm cəba, belə bir söz dedilər həkimlərdə. Ancaq məndə kəskin ağrılar olmur. Ağrı belə yağlı yeməklər yeyəndən sonra hərdən biraz belə, o da ki, bir 5 dəqiqə, 10 dəqiqə keçir. İndi mən bilmək istəyirəm, o daşı mən çıxartdırım, yoxsa ki, mənə dedilər ki, yəni ki, heç ömrünün axınacan pəhriz də saxlasın, yəni ki, çıxartdırmaq heç o qədər də vacib deyil, uzu həkimi dedi, belə dedi. Ancaq indi siz mən həkimdən məsləhət istəyirəm, mən nə etməliyəm, onu çıxartdırmalıyam, yoxsa özüm pəhriz qorumalıyam, xayiş edirəm, sualıma cavab verin. Bugün nədənsə bütün xəstələr bizi qabaqlayırlar. Mən az öncə sizə bu laldaşların şikayətlərini, xanım eşitdirmini. Eninlə gəldi üstünə düşdü məsələ. Bəli, burada ən qorxduğumuz məsələn, səndə laldaş varsa, sən mütləq əməliyyat olmalısan dediyimiz bir qrup var, ən başa gəlir, bu diabetik xəstələrdir. Çünki bu xəstələrdə artıq bir mübadilə pozuqluğu var. Yəni bu qadın xanımda indi onsuz da birincisi, əgər xanım deyir bəzən pürüz tutmum, ağrılarım olur. Artıq bu laldaş deyil, sənə bu öt kisəsi artıq şikayəti verir. Sən mütləq artıq əməliyyat göstərişidir. Bu bir. İkincisi, daşın böyüklüyü 2 sm-ə yaxındır. 2 sm-lik bir daş. Yəni böyük bir daşın, balaca daşın dediyimiz kimi bura düşmə ehtimalı var. Xanımın sonra cavab verə-verə eşidir bizi böyük ehtimalla. 2 sm daş burada ağırlıq eləyir, gəlib artıq öt kanalının üstünə yatır. Ağır bir şey olduğu üçün öt kanalına yaşır. Artıq burdan yapışlıq olur və burdan delinmə. Yəni öt kanalında yəni, başqa bir problemlər əmələ gətirə bilər. Bu bir qorxduğumuz. İkincisi də ən böyük şey xanımın şəkər olmasıdır. Yəni şəkər xəstəliyi varsa, istəyir 2 sm olsun, istəyir 0.5 sm olsun, fərq eləməz. Bu əməliyyat olmalı. Çünki şəkər xəstələrinin bu xəstə daş hər hansı bir zaman gəlib bura düşdüyü zaman normal insan, yəni sağlam bir insan bunu qaldıra bilir. Amma şəkər xəstələrində burdan sonra artıq öt kisəsinin kəskin iltihabı, yəni kəskin xolestit olur və tez bir sürətdə, yəni şəkər xəstəliyinə bağlı burasında qanqren olur və delinmə olur. Ona görə də şəkər xəstələrində bu öt kisəsini gördüyümüz an mütləq əməliyyat olmaq göstərişdir. Yəni xanıma burdan üzümü tutub deyirəm, bir də xanım daşımı çıxartdırmaq deyir, daşın yox, öt kisəsini əməliyyatı olmalı, öt kisəsi əməliyyat olmalı. Aydın, o cərrahi əməliyyatlardan hələ biraz danışacaq, vaxtımız olacaq, qısa bir reklam fasiləsinə ayrılmalıyıq. İlkin Nəşumov studiyada qonağımızda, birazdan digər həkimimiz gələcək, tam fərqli başqa bir mövzuya toxunacağıq. Diqqətli olun, telefonumuz 585-3515, ekranda görürsünüz. Və qonağımızda Milano Hospitaldandır. Milano Hospital haradadır? Nərmanovda, Əhməd Rəcəbli küçəsində, Şəkil Əsrarının yanında. Ekranda telefonlar da var, birbaşa zəng vurub ətrafı da soruşa bilərsiniz. Və İlkin Həşimov sizin suallarınızı belə deyək, qəbul edərək də cavablandıra bilər. Canlı yayımdasa, telefonunuz hər zamanki kimi buyurub zəng vura bilərsiniz. Qısa reklam fasiləsindən ayrılırıq. Hal-hazırda müzakirə etdiyimiz məsələ öt kisəsində daşlar. Və bir azdan da sırf olaraq onun əməliyyatından danışacağıq ki, yaxşı, o kisə varsa, o necə əməliyyat olunur?
Qana Hospitaldan İlkin Həşimov studiyada bizim öd kisəsində. Əgər daş olarsan... Əgər daş olarsan... Daş dedim həyəcandan. Əgər daş olarsa nə edəmək lazımdır? Çarəsi necə olmalı? Studiyaya daş. Yox, qəpi düşdü. Nə edəmək lazımdır? Çarəsi nədir? Bax, bundan danışır və bir də bunun əməliyyatlarından danışmazdan əvvəl öz kisəsində özünü göstərən başqa bir problem var. Ondan da danışacaq ki, ikisinin də əməliyyatı, yəni proses olaraq məntiqə etibarilən eynə aparılır. O nədir? Və ondan sonra da əməliyyat barədə məlumat verəcəyik. Yəni? Öz kisəsində olan poliplər. Bəli. Bu dəqiqə, yəni hal-hazırda yəni öd kisəsi daşlara birlikdə ən çox rast gəldiyimiz ikinci öd kisəsinin problemi poliplərdir. Yəni poliplər də yəni dediyimiz kimi daşlar kimi aşağı yuxarı eyni bir mexanizma ilə olan poliplərin də ən çoxu yəni xolesterin təyi poliplərdir. Yəni bunlar öd kisəsində polip verilmən bir çıxıntı, kiçik bir çıxıntı olur. Yəni burada əsas məqam iki var. Birinci polip bir var. Belə kiçik başlığın üstündə olan polip. Bir də hazır belə böyük bir dabanlı poliplər olur. O sonradan yaranır, yoxsa ondan gəlmə olur? Bunlar sonradan yaranır. Bunlar da çox vaxt, yəni də xoşbəxtlikdən yəni insanlar ən yaxşı, çox vaxt yaxşı şeylər olur. Yəni poliplər çox vaxt xolesterin tərkibi olur. Xoş xəstəlik olur. Amma bu daşlardan daha çox, poliplərdən qorxduğumuz şey poliplərin adenomatoz poliplər dediyimiz bir növ poliplər vardır ki, bunların da əgər bəzi xüsusiyyətlərinə görə illərdə bəd xəstəlik xəstələrə keçmə ehtimalı var. Ona görə də poliplərin üstündə daha çox dururuq. Çünki yəni insan gəldiyi zaman məsələn yenə də bir hər hansı bir uzi olunub, bir uzidə bir polip görünüb. Burada əsas birinci polipin yerləşməsi dediyim kimi bu saplı mı yoxsa dərin böyük bir dabanlı bu ötkəsinin oturma ona baxılır. İkinci polipin böyüklüyü. Əsas məsələ polipin böyüklüyüdür. Yəni əgər səndə tək bir polip varsa, yəni bunun uzunluğu 0,7 sm-ə qədərdirsə, yəni buna takib, izləm deyirik. Artıq bundan sonra 3 ay, sonrakı müayinədən 6 ay sonra bunlar müayinəyə, yenidən uzi müayinəsinə keçməyə məsləhət görürük. Əgər bu polipdə böyümə varsa, artıq 7-7 cm-dən böyüdürsə, artıq bura əməliyyat göstərişdir. Bir də olur, bəzən olur ki, polipoz dediyimiz öd kisəsinin polipozu olur. Yəni, çox sayda poliplər olur. Yəni, bunlar da artıq əməliyyat göstərişi sayılır. Yəni, polip dediyimiz, yəni, burada bir də ikinci məqam xəstənin yaşıdır. Yəni, yaş 50 yaşdan yuxarıdırsa, artıq yəni, polipin böyüklüyü ilə yanaşı, burada əməliyyat göstərişi meydana gəlir. Polip olan adam bunu hiss edə bilirmi? Polip olan, yəni bu öd kisəsində poliplər çox sayda olduğu zaman, yenə də bu bəzən gəlib, yenə də dedim ki, burada poliplər olur, yəni bu öd kisəsinin boynunda. Bunlar bəzən öd kisəsində, bu poliplər daha az şikayət verirlər, daşlardan daha az şikayət verirlər. Bəzən çox sayda polip olduğu zaman artıq bu da öd kisəsində bu öd axınını zəiflədir. Burada öd, bundan sonra artıq yəni öd də zəifli olduğu üçün bu sinirlərdə, bu diafragma sinirlərində ağrı verir və qabırğa altı nahiyədə, kürəkdə insanlarda ağrı olur, ürək bulanma verir, mədə bulantısı olur. Yəni poliplər şikayətləri öd daşlarından daha az olur. Amma poliplərin əgər riskləri daha çoxdur. Amma xoşbəxtlikdən yəni 90%, 85-90% demək olar ki, xolesterin təyi polip olur, problemsiz poliplər olur, həll eləməklə bitir. Bir də əsas məqam dediyimiz kimi bu xəstənin yəni bu əməliyyat həlli, əməliyyatın həlli, bəli. Dediyim kimi az öncə biraz vurğuladıq. Müasir dövrdə bu öd kisəsinin əməliyyatı çox rahatdır. Amma ki insanlar vaxtında müraciət etməlidirlər. Yəni əgər insan hər dəfə deyib, məsələn, bəzi xəstələrimiz olur, deyir ki, məsələn, az öncə xanım dedi, bir dəfə ağrım olur, keçir. Məsələn, 2 saat ağrısı olur. Öd kisəsinin ağrılarının da indi söz-söz açır, növ var. Məsələn, əgər ağrı tutma şəkildə ağrı 5 saatə qədər çəkirsə, artıq bu çox yəni kolik ağrı deyir. Yəni bu problemli olmur. Yəni normal öd kisəsi ağrı. Onu bir daha deyək. Əgər tutma 5 saat, yəni yarım saatdan 5 saatə qədər alan ağrı normal öd kisəsi ağrı, bu kolik ağrı deyir. Bəzən olur ki, ağrı 5 saatdan artıq hər nə istifadə etsən də almır. Artıq bu zaman şübhələnmək lazımdır. Çünki artıq öd kisəsinin iltihabı, kəskin xolestit və yaxud da kolanjit dediyimiz öd yollarının iltihabı başlamışdır. Artıq burada tək ağrı deyil, üşütmə, qızdırma olur. Bunu artıq belə xəstələri biz təcili sürətdə xəstəxanaya yatırmaq lazımdır ki, bu müalicəsini xəstəxana şəraitində, hospitalizasiya edib stasionərdə bu müalicəsi olmalıdır. Yəni, normalda məsələn, əgər bütün bunlar olmasa, bir də hər ataqdan sonra, bir ataq deyirik biz bu ağrılara, hər ataqdan sonra öd kisəsində daha çox yapışıqlıq, daha çox buradakı, buralar yağ toxumaları var, yağ toxumu daha çox, yəni xəstə üçün də, bizim üçün də əməliyyat üçün artıq burada problem yaradır. Yəni, İndi məsələn, bir neçə məqamı soruşmaq istəyirəm, çünki vaxtımız da çox deyil və digər
mütəxəssisimizi də dəvət eləyəcəyik. Nigar xanım birazdan təşrif buyuracaq studiyamıza. Və ortada ən önəmli bir şey, bizə baxan, öd kisəsi problemi yaşayan və artıq əməliyyata getməli olan adam, ona deyən zəhmət olmasa, bu əməliyyat nə qədər davam edir və bu əməliyyatdan sonra bu insan özündə nəyə diqqət etməlidir? Öd kisəsi əməliyyatları müasir dövrənə, dediyim kimi, 4 dənə kiçik dəlikdən əməliyyat edirik. Yəni, heç bir qarında kəsik izi, ondan sonra, bundan sonra yəni, kəsik, ondan sonra iz olmur, yəni, çapıq izi olmur. Bu, yəni, estetik problemlər olmur. İkincisi, əməliyyatlar, əgər bir profesional bir yerə müraciət etmişsinizsə, əməliyyatlar yarım saatdən 45 dəqiqə içində normalda bitir. Yəni, çox, yəni, dedim ki, buranı bağlayırıq, damarları bağlayıb, öd kisəsini çıxardırıq, rahat olduğu zaman. Amma bəzən insanlar 20 dəfə atak keçirdi, yəni, uzun yəni, proses, yəni, sən bu işi uzatdıqca özvə də pis deyirsən, həkmə də pis deyirsən, yəni ikincisi də yəni, problem yaradır. Yəni bundan bəzən 1 saat yaram, 1 saatda əməliyyat uzana bilər. Yəni normal standart şəraitdə 30-45 dəqiqədə bitəcək bir əməliyyatdır bu. Yəni, yaxşı, əməliyyat olunan xəstə? Əməliyyat olunan xəstə, yəni, xəstəxana yatırırıq. Onu, bizdə məsələn şey, bu xəstənin paketində xəstə yatdığı andan bütün məsələn ağciyəri, ondan sonra ürəyin EKG-si, bütün laxtalanma, hepatitlər, onun bütün hər şeyinə, qaraciyər funksiyasına, böyrək hamısına baxılır. Yəni, bunlar xəstənin yəni, bu, özəl bir olduğu üçün ödədiyi paketin içində hamısı ona daxildir. Bunlar ödədir, bunlara baxdıq, ondan sonra xəstə əməliyyata alınır, hər şey normaldırsa əməliyyata alınır. Dedim, əməliyyatda yarım saat, 45 dəqiqə, yəni, bir saat, yəni, narkozla birlikdə bir saat falan çəkdim. Ondan sonra xəstə çıxır. Oyandıqdan sonra 6 saat, yəni 6 saat sonra xəstəni ayağa qaldırıb gəzdiririk. Ondan sonra axşama doğru, məsələn, tutaq əməliyyat saat 11-də olub, axşam saat 6-7-də falan xəstəyə sulu yeməklər yedizdiririk. Artıq öz işini, özü görür, hər şeyin durub odasında, otağında gəzib hər şey eləyə bilir. Səhər sonunda evinə gedir. Evinə gedir, ondan sonra bir gündə evində rahat qaldıqdan sonra indi işinə görə xəstə normal hər işinə görə bilir. Yəni, doktor, çox biri deyir, rahatdır. Yeməyinə qidalanmasına diqqət eləyəcəyi müddət nə qədərdir? Normalda, dediyim kimi, bu öd kisəsinin əməliyyatlarından sonra 2 həftə içində, ən azından başında 2 həftə 15 gün içində xəstələrə yağlı, qızarma, ondan sonra kofe, bir də bayaq demək kofe, kafeinli şeylərdən, bu kola uzaq kimi şeylərdən uzaq durmağa məsləhət görürük. Ondan sonraki vaxtda hər şey sərbəstdir deyirik, amma xəstə hər şey sərbəstdir demək sui-istifadə etməməlidir. Yəni xəstə ən azından bir neçə, dediyim kimi, bir qoş pulov yedin, yetər sənə. Yəni bundan sonra durum, ikinci, üçüncü bul deyərsən, artıq ağrın olar. Bunu əməliyyat olsan da olacaq, olmasan da olacaq. Ona görə hər şeyin yerində normal olarsa, öd kisəsinin əməliyyatından sonra xəstənin həyatında heç bir dəyişiklik olmur, hər şey yolunda davam edir. Məsələni danışdı, danışdı, çəkdi, çevirdi, gətirdi, plova bağladı. Sizin ağzınızda var. Günün günorta saatında hamının ağzında var. Doktor, mən bir daha istəyirəm ki, bax, bugün biz bu dəqiqələr ərzində ilkin həkimdən biz öd kisəsinin daşlarından, əlamətlərindən, bu problemin necə yaranmasından və həllindən danışdıq. Zəyinlər var idi, cavablandırdıq, amma o zəyinlərin bir 15 qatında cavablandıra bilmədik. Çünki bizim buna vaxt olaraq imkanımız olmaz idi və heç nə də aydınlaşdırmaq mümkün olmaz idi. Qalan kimsə, bu ilə bağlı öd kisəsindən əziyyət çəkən varsa, ekran telefonlar var və ilkin həkimin birbaşa olaraq əlaqə vasitələri var. Milana Hospitaldan sizin zənginizi eşidə, özünüzü yerə bu probleminizlə bağlı müayinə apara bilər. Ən önəmlisi odur ki, bugün öyrəndiyimiz, bunlar lal daş olurlar, səsi çıxmayan daş olurlar, müəyyən bir həddə qədər gəlirlər, gəlirlər, insan ondan sonra başına oyun açırlar. Və bu başına oyun açılanda da elə yerdə ola bilərsiniz ki, sizin əməliyyata əliniz çatmaz, elə yerdə ola bilərsiniz ki, sizin əməliyyata getməyə imkanınız olmaz. Yəni, bir balaca insan özünü əvvəlcədən sığortalamalıdır. Bu dövrdə, madam ki, artıq xəstəliklərdən birbaşa qaçış yoxdur, yəni, bu qədər nə təbii qidalanmırıq, nə belə deyək də həyat şəraitimizə diqqət eləmirik, nə sağlamlığımıza diqqət eləmirik. Bir balaca özümüzü sığortalamaq üçün həkimə getməyə ehtiyac var. Və eyni zamanda laparoskopik üsulla aparılır bu əməliyyatlar son dövrlər. Çox rahatdır və hətta doktor vurğuladı, səhəri gün evə gedəcəksiniz. Adətən xanımlar bu problemdən əziyyət çəkirlər və onu illərlə, hətta 10 illərlə belə gözləyirlər öd daşı problemlərini, qorxurlar əməliyyat olunmaqdan. Ancaq əməliyyat olunandan sonra düşünürlər ki, mən bilsəydim ki, bu qədər tez olacaq və rahat olacaq, çoxdan bu problemi həll eləmiş olardım. Doktorlar da elə bu sözü deyirlər sizə. Bu arada, və əməliyyatlara da bəli, indirim. Bəli, özünüzü səsləndirin, xahiş edirəm. Yəni, yeni illə əlaqədar olaraq,
Ne vaxta qədər? Bu ayın sonuna qədər. Bu ayın sonuna qədər. Yəni bütün dekabr ayında, daha doğrusu bu ayın dekabr ayının sonuna qədər bütün bu əməliyyatlara 25% endirim eləmişik klinikamız tərəfindən. Yəni buradan da Milan Hospitalın bütün müdiriyyətinə, rəhbərliyinə, öz təşəkkürümüz bir də əsas aparat, yəni cihazlar, bütün müasir standartlara, yəni biz belə yeni bu əməliyyatlar bütün Avropada, Türkiyədə gördüyümüz hər şey bizim burada var, yəni problem yoxdur, yəni sanki. Birazdan diğer həkimimizi dəvət edəcəyik. Nigar həkimi, alqışlayaq İlkin həkimi. Var olasınız. Çox sağ olun. Məmnun oldum mən də. Sağ olun.